Salam, hər vaxtınız xeyir. Mən Ağayeva Güldəstə, Ucar rayon Mərkəzi Kitabxananın Uşaq Şöbəsinin sistem inzibatçısı. Bugün mən sizlərə Bəxtiyar Vahabzadənin ana hədiyyəsini şeirini demək istəyirəm. Anam namaz üstə əl açıb göyə, Allaha yalvarır, ya Rəbbim, deyə. Sən xəlq eləyən göyləri yeri, candan şirin olur, bala, ay Allah. Sən mənim ömrümdən kəsib illəri, balamın ömrünə, cala, ay Allah. Bu nədir? Arzuya, diləyə bir bax. Gör bir nələr keçir ana qəlbindən. Çoxdur bu dünyada hədiyə ancaq, ömürdən hədiyə görməmişəm mən. İstərəm bir ana, bir bala sözü. Lüğətdə sözlərin önündə gedə. Uca olduğundan ananın özü. Ucadır, böyükdür, hədiyəsi də. Çoxdur hədiyələr insan adına. Qiymətli ziynətlər, qiymətli daşlar. Ana həyat verir öz övladına. Həm də öz ömründən ömür bağışlar.